Qonşu respublikalar Azərbaycana gözlərini dikiblər bəbir populyasiyasının bərpa olunması üçün. Onlarda bəbirlərin nəsli çoxdan tükənibdir. Bir müddət İsmailda 300 hektar bərpa elədiyimiz əraziyə 2-3 ildən sonra gəlib çıxdım, fasilə ilə gəlib çıxdım. Və həmin ərazidə artıq mən keçə bilmədim. Cəngəl elə basmışdı ki, meşə elə gəlib bərpa olmuşdu ki, orada artıq adam yeriyə bilmirdi. Elə bil ki, haradasa başqa bir planetimiz var. Biz də elə çalışırıq ki, indi burada əlin nə qədər imkanımız var, bu planeti dağıdaq, zibilliyək, zəhərliyək çaylarımızı, bütün məhv edək, sonra köçüb gedəcəyik, başqa bir daha gözəl planetimiz var. Yoxdur amma, başqa bir planet yoxdur. Elə bir yerdə bizi heç kim gözləmir. İnsan təbiətin bir parçasıdır. Sənayeləşmiş, deməli, bu mühitdən çıxıb bir andaca təbiətə qayıdanda insan özünə qayıdır. Mən də meşədə oturanda, təbiətə qayıdanda təzdən o təbiətin bir hissəsi, bir parçası oluram. Təbiətdə hər şey çox mükəmməldir. Sən də təbiətə dönəndə mükəmməlləşirsən. Təbiətdən nə qədər uzağa getsən, nə qədər yadlaşsan, bir o qədər kasıblaşırsan. Ona görə zənginləşmək üçün, mənəvi zənginləşmək üçün, daxili harmoniyanı bərpa eləmək üçün təbiətə qayıtmalısın. 2000-ci illərin əvvəlindən Azərbaycan alimləri, ekologları artıq beynəlxalq təşkilatlara qrantla müraciət edə bilirdilər. O zaman ekoloji problemlərin deməli, çox kəskin olduğu bir dövr idi. Ona görə Azərbaycan meşələri bu cür taxta yeşillərə çevrilərək xarici ixrac olunurdu və geri dönmürdü. 2005-ci ildə Dünya Bankı Development Marketplace deyilən bir grant proqramı elan elədi və mən dostum Kamran Mahmudovla Dünya Bankına layihə təqdim etdik. Layihənin adı meyvələri daşımaq üçün ağacları kəsməyin. İki gün jüri qarşısında çıxış edəndən sonra yalnız 35-i sona qaldı və maliyyələşdi. Biz də həmin 35 nəfər sona qalan iddiaçılardan idik və layihəmiz qəbul olunandan sonra 120 min dollar qrant alaraq vətənə dönüb bu layihəni dostumla icra etdik. Bəbirlər haqqında, Azərbaycanda, ümumiyyətcə Qafqazda onların qalması haqqında ciddi bir məlumat yox idi. Son 50 ildə dəqiq elmi məlumat yox idi ki, ispatlasın ki, Azərbaycanda və ya ümumiyyətcə Qafqazda bəbir qalıbdır. Biz 2002-ci ildə elə birbaşa tədqiqatlara başladıq və elə bir həftənin içində Dalış dağlarında, Hirkan meşələrində bəbirlərin olduğu haqqında ciddi məlumatlar əldə etdik. Sonra Naxçıvana yollandıq. Orada da bəbirlərin yaşadığı haqqında ciddi faktlar əldə etdik. Bu bəbirlər Avropada sonuncu bəbirlərdir. Yəni, bəbirin arealı Afrikadan başlayır və Rusiyanın uzaq şərqinə qədər Asiya boyunca davam edir. Qafqazdakı bəbirlər Avropanın sonuncu bəbirləridir. Və onlar da nəsli tükənmək təhlükəsindədir. Biz bunları təsdiqləyəndən sonra ki, Azərbaycanda bəbirlər artıq qalıbdır, böyük bir layihə başladıq. Ümumdünya Təbiəti Mühafizə Fondunun İsveçrə nümayəndəliyi bu layihəyə dəstəklədi. Heyvanlar məlumdur ki, onlar insandan qaçırlar. Xüsusən də gündüz vaxtı onlar gizlənirlər, gecə fəaliyyət göstərirlər. Bunun üçün həmin o gizli kameralar bizə çox kömək oldu. İsveçrədə onları necə işlətməyi öyrənəndən sonra Hirkan Milli Parkında və Naxçıvanda Zəngəzur dağ silsiləsini quraşdırmağa başladıq. İlk olaraq 2007-ci ildə biz Azərbaycanda, ümumiyyətcə Qafqazda canlı təbiətdə yaşayan bəbirin fotosunu çəkdik. Thank you.
bununla biz bilirik ki, ərazidə hansı heyvanlar yaşayırlar. Bir növdən neçə fərd yaşayır. Bəbirlərin üzərində xalları var. Necə ki, kriminalistlər caniləri, deməli, barmaq izləri ilə tanıyırlar. Biz də həmin o heyvanları üzərindəki xalları ilə bir-birinə ayırt edirik. O xallarını tutuşduraraq, biz artıq bilirik ki, Hirkan Milli Parkında neçə bəbir yaşayır, Zəngəzur Milli Parkında neçə bəbir yaşayır. O çəkiliş zamanı kadrlarda heyvanların cinsiyyət fərqində biz görürük. Erkəklərlə dişləri fərqləndiririk. Onları bir yerdə fotoların, videoların əldə edirik, cütləşmə dövrünü əldə edirik, sonra balaları kameralarımızın qarşısından keçirir, onların böyüməsini biz müşahidə edirik və beləliklə bütün populyasiyanın dinamikasını izləyirik. Əvvəllər Azərbaycanda heyvanlar İrandan və yaxud da başqa bir yerdən gəlirdisə də, az bir müddətdə qalıb tranzit kimi bizim ərazidən istifadə edib, ya geri qayıdırdılar və yaxud da başqa bir yerə gedirdilər. Amma sonralar həmin heyvanlar qalmağa başladılar. Nəinki qaldılar, hətta bala verməyə başladılar Azərbaycanda. Qonşu respublikalar Azərbaycana gözlərini dikiblər bəbir populyasiyasının bərpa olunması üçün. Onlarda bəbirlərin nəsli çoxdan tükənibdir və artıq bizdə doğulan bəbirlər ora getdikcə, onlar da ümid edirlər ki, onlardakı bəbir populyasiyası Azərbaycanın, xüsusən Naxçıvanda dünyaya gəlib böyümüş balaların hesabına, onlardakı bəbir populyasiyası da bərpa olsun. Böyük Qafqaz dağlarında tədqiqatlar apardıq, bir neçə ərazi seçdik. Onlardan ən uğurlusu Zaqatala qoruğu ərazisi, bir də ki, İsmaillı meşələri oldu. Artıq 2019-cu ildən zubrları gətirməyə başladıq. Onları Avropa zooparklarından əsasən bizə iyanə şəklində verdilər, hətta daşınmasına da kömək elədilər. Əgər heyvanlar gətirdiyin bir mühitdə bala verirsə, deməli, onlar artıq yerli şəraitə uyğunlaşmış hesab olunurlar. Biz 20 heyvanı həmin o balalarla bir yerdə artıq təbiətə buraxdıq. Şahdağ Milli Parkına buraxdıq. Və yeni 9 heyvan da gətirdik. Onlar da bir müddət adaptasiya dövrü keçəndən sonra onları da təbiətə buraxacaq. Məqsədimiz 2028-ci ilə qədər bu sayı 100 başa çatdırmaqdır. Bizim gətirdiklərimiz isə yalnız Qafqaz zubrlarının qanı olan heyvanlardır. Biz nə Amerika bizonları, nə Avropadakı olan sırf düzənlik zubrlarını gətirmirik. Yalnız Qafqaz geni olan, Qafqaz qanı olan zubrları gətiririk. Onların da bir dənə yalnız əcdadı olub deyin, onlar genetik cəhətdən çox qohumdular bir-birinə. Genetikaları zəifdir. Nadir bir layihədir ki, bu qədər uzun müddət nəsli kəsilmiş bir növü gətirib bərpa eləyəsən. Yəni, son 500 ildə çox şeylər dəyişibdir. Həmi iqlim cəhətdən dəyişibdir, həmi əhali baxımından dəyişibdir, həmi təbiətə insanın təsiri çox artıbdır. Ona görə heyvanları gətirəndə bütün o amilləri nəzərə almalısın. Düşünürsən ki, o heyvanları oradan yox eləyən o amillər hələ də varmı orada? Əgər varsa, o heyvanları bir də gətirib taleyin hökmünə buraxmağın nə mənası var? Yenə öldürəcəklər, yenə qıracaqlar. Ona görə o amilləri ortadan götürmədən, o heyvanları gətirib o tarixi arealına buraxmağın mənası yoxdur. İndi yaxşı ki, bizim həmin ərazilərdə milli parklarımız var, qoruqlarımız var. Həmin ərazi ciddi qorunur artıq. Yəni, bir vaxtı orada ovçuluq sərbəst idi, brakonyerlik sərbəst idisə deyək ki, artıq orada qoruq var. Milli park var və əhalinin şuuru da təmiz dəyişibdir. Əhali çox maariflənibdir son vaxtlarda. Bu, bizə imkan verir ki, həmin o növləri, vaxt ilə yuxa çıxmış növləri gətirib orada bərpa eləyək. Ən parlaq anlar var. Birinci bayaq dediyim kimi o bəbirin ilk şəkilini lentə baxıb görəndə yaşadığım o sevinçdir. Sonra Naxçıvandakı bəbir balalarının videosunu əldə edəndə o da böyük sevincə səbəb olmuşdu biz tərəfdən. Sonra ceyranları Acınoğur düzündə sürü şəkilində. Acınoğur düzü yarım səhra bir ərazidir. Son 50 ildə deyək ki, ceyran olmamışdı.
biz layihəni başlayandan bir 10 il sonra artıq gəlib orada ceylan sürüsünü görəndə o hissləri yaşayırsan ki, biz bərpa eləyə bildik. Yəni artıq orada tək ev heyvanları yox, vəhşi təbiətin də nümayəndələri vardı. Və orada onlar yaxşı qorunur deyin, adamdan çox da qaçmırlar. Bizim meşə bərpa layihələrimizdə olur. Bir layihə çərçivəsində Böyük Qafqaz dağlarının ətəklərində 700 hektara qədər meşəni bərpa eləmişdik. Bir müddət İsmailda 300 hektar bir bərpa elədiyimiz əraziyə 2-3 ildən sonra gəlib çıxdım, fasilə ilə gəlib çıxdım. Və həmin ərazidə artıq mən keçə bilmədim. Cəngəl elə basmışdı ki, meşə elə gəlib bərpa olmuşdu ki, orada artıq adam yeriyə bilmirdi. O həmin anda mən çox belə sevinç hissi yaşadım ki, bu həqiqətən də bizim əməyimizin nəticəsi oldu və yerdə bizə dəstək verənlərin nəticəsi, əməyinin nəticəsidir. Bütün biz gördüyümüz işlər əhalinin dəstəyi olmadan mümkünsüzdür, nəticəsi qala bilər. Əgər biz bu heyvanları gətirib buraxırıq yeni ərazilərə, bu qədər əziyyət hesabına, bu qədər maliyyə hesabına başa gəlir bunlar və yerli əhali bu layihələri dəstəkləməsə, onda bizim əməyimiz sıfıra bərabər olur. Ona görə həmişə əhalidən xahiş edirik biz, onlarla görüşlər keçiririk, maarifləndirmə işləri aparırıq və deyirik ki, bu işlərdə bizə dəstək olsunlar, tək bizə yox, elə dövlətə dəstək olsunlar və özlərinə dəstək olsunlar. Çünki bu, sağlam mühitdə yaşamaq hər bir insanın hüququdur. İnsanın təbiətə vurduğu ziyanları, axıtdığı çayları, zəhərləri gördüyüm, plastik tullantıları okeanlarda adalar yaratdığını gördüyüm. Yəni bu proses sanki bir dönməz bir şəkil almışdı. Elə bir ki, haradasa bir başqa bir planetimiz var. Biz də elə çalışırıq ki, indi burada nə qədər imkanımız var, bu planeti dağıdaq, zibilliyək, zəhərliyək çaylarımızı, bütün məhv edək, sonra köçüb gedəcəyik başqa bir daha gözəl planetimiz var. Yoxdur amma. Başqa bir planet yoxdur. Elə bir yerdə bizi heç kim gözləmir. Ona görə biz bu işləri gördükcə, bu bərpa etdikcə təbiəti qram-qram, miskal-miskal bərpa etdikcə ümidim biraz da artır ki, sabahki övladlarımıza biraz daha yaxşı dünyanı qoyub gedəcəyik. Hal-hazırda biz elə bir həddə gəlib çıxmışıq ki, çox bir həssas anda yaşayırıq. Bizim əməllərimizdən çox şey asılıdır. Yəni biz pis yolu da seçib təbiəti dünyamızı məhvə doğru da apara bilərik və yaxud da düz yola qayıdıb təbiətimizi, dünyamızı bərpa eləyə bilərik. Çox şey bizdən asılıdır, özümüzdən asılıdır. Hə, mən də artıq bu bərpa işlərini görəndən sonra ruhlanmağa başlamışam və daha da gələcəyə ümidli baxıram və daha çox layihələr haqqında düşünürəm.